Hamısı materialı bambu materialdır və çoxsu burada Anna Bernindir. Amma Pierre Cardin də var. 40 manat olan Pierre Cardindir. Qızlar, bir dənə gözəl adyalımız baxın budur. Açıq sey Versaj modeli. Bu da çox qəşəngdir qızlar. Seyri rəngdir. 90 manat ölçün dəqiq deyin. 2-nin 3.30-a Retro Emilia. 2-nin 3.30-dur 90 manat olan. Bu burada ümumiyyətlə çoxsu 2-nin 3.30-dur. Qızlar və bu Versaj modeli. Baxın qızlar, bunun sadəcə kənarını belə bir zolq, elə bir çərçivənin içindədir. Və qızlar ortasında Versajın belə emblemləri var. Görürsüz? Fendidir yoxsa şey, bax belə-belə emblemlər yəni ki görürsüz. Qızlar bu 65 manatdır. Bu orta qəşəng qalınlığı var. Qızlar bunlardan biraz seçilir. Bu biraz da seçilir. Amma bununla bu çox az fərqləri var. 90 manatla bunlar. Baxın belə bir gözəl adyaldır. Bu 60 manat da çox. 65 əstağfurullah. 65 manatdır. Qızlar bu da yalnız duvuq razmeridir. Bunların təki təəssüf ki olmur. Bax belə bir gözəl qalınlığı var qızlar, amma maşında yuyula bilən qalınlıqdır. 2-nin 3.30 razmeri.